günlerin bir günü gözünüzü asıp görəcəksiniz ki, yaş daha həmin yaş deyil. Ömrün böyük hissəsi geridə qalıb, gənclik uzaqdadır. Təəccüblənəcəksiniz. Necə olub ki, indiyə qədər bu haqda düşünməmişsiniz? Niyə elə bu gün yadınıza düşdü ki, hey boylansanız da gənclik gözə dəymir? Niyə elə bu gün hiss elədiniz ki, qocalıq zəhimli baxışlarınız üzərinizə dikib? Bugünün axı heç öbür günlərdən fərqi də yoxdur. Gün işığı pəncərədən içəri elə həmişək kimi düşür. Yenə üst mərtəbələki qonşunun uşağı için ağlayır. Küçədəki səbirsiz adamların maşın siqnalları bir-birini əvəz eləyir. Həmin gün hiss eləyəcəksiniz ki, ayaqlarınız daha əvvəlki kimi sözünüzə baxmır. Hər səhər baş ağrısı ilə yuxudan oyanmağa çoxdan alışmışsınız. Başlayacaqsınız çorşalmış yaddaşınızı gözəl günləri xatırlamaq ümidi ilə qurdalamağa. Məlum olacaq ki, geridə böyük bir boşluqdan başqa heç nə qalmayıb. Heç xoşbəxt olmağa çalışdınız mı? Çalışmadınız, çalışdınız ki, yekə eviniz olsun, bütün qonşular otaqların sayının çoxluğuna həsəd aparsın. Çalışdınız ki, bütün qohumlarınızın hündür maşınıza baxa-baxa paxıllıqdan ürəyi partlasın. Evin kiçik oğlunun sünnət doyunu ən bahalı restoranda keçirdiniz, qızınız ər evinə ən bahalı meybeli apardı. Amma bütün bunlar sizi xoşbəxt eləmədi. Min zülümlə qazandığınızı mənasız rəqabət prinsiplərinə qurban elədiniz. Xoşbəxtliyinizə heç bir investisiya qoymadınız. Xərclədiyiniz pullar həyatda yeni üfüqlər açmadı. Cibinizdəki hətta son manat belə sizə xoşbəxtlik şans saxlamışdı. Nələr yaşamaq olardı? Bir gün baş götürüb lap uzaqlara getmək olardı. O uzaqlara ki, sizə heç kim tanımır, sizə heç kimin əli çatmır. Qərib şəhərin, qərib ölkənin dar küçələrində tənha addımlaya-addımlaya ayaq səslərinin musiqisinə qulaq asa bilərdiniz. Təsəvvür eləyin, qarşıdakı evin işıq gələn pəncərəsindən içəri boylanırsınız. O rahat kresoda əyləşib kitab oxuyan yaşlı qadını görürsünüz. Bax, o qadın yaşadıqlarına görə zərrə qədər də təəssüflənmir. Yaşadığı gözəl günlərin xatirələri bəsidir onun. Heyf ki, soruşa bilmirsiniz, heyf ki, o qadının dilini bilmirsiniz, yoxsa bilərdiniz ki, o qadın çoxdan dünyasını dəyişməli idi, həm də gözəl günlərin xatirələri yaşadır onu. Bilirəm. Gözəl günlər görə biləcəyiniz ölkədə doğulmamışdınız. Səhərdən axşama qədər işləmək lazımdı ki, ən kiçik ehtiyacları ödəyəsiniz. Amma heç yaxşı cəmiyyət, yaxşı məmləkət üçün çalışmadınız. İlk imkandaca əskərlik xatirələrini danışan adamlara həmişə yazığım gəlib. İnsan nə qədər boz yaşamalıdır ki, daim bu haqda danışsın. İnsanın mütləq bahar qoxulu bir xatirəsi olmalıdır. Lap elə heç kimi danışa bilməsə də, lap elə uzun illər içində gəzdirsə də, hər dəfə həmin kadr xatırlayanda çöhrəsinə xəfif təbəssüm qonmalıdır. Keçmiş təkcə kədərli olmamalıdır, keçmiş həm də sənə gülümsəməlidir. Yəqin hələ də banka kredit ödəyirsiniz. Halbuki tamam başqa qayğılarla yaşamalısınız, hətta yaşınızın ahıl çağında da səhəri tamam özgə yerdə açmağa hazır olmalısınız. Bir gün lap uzaqlarda, Yeni Zelandiyada, Uruguayda, Grenlandiyada oyanın. Bir gün bəlkə adını heç vaxt eşitmədiyiniz Kostarikada oyanın. Heç nə arzulamayın. Sizi biraz da arzular da kədərləndirən. Sadəcə yaşayın, xoşbəxt olmağa çalışın. Xoşbəxtliyə toxunmaq da yetər. Heç olmasa bir dəfə. Thank you.